Tovuzda bədbəxt hadisə baş verib. Hadisə Ağstafa su anbarı sağ sahil magistral kanalının rayonun Düzcırdağan kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Toydan çıxan şəxslər rayonun Xatınlı kənd sakinləri, 64 yaşlı Almaz Rüstəmova, 46 yaşlı Şirzad Əmrahov, 42 yaşlı Günel Əmrahova və 41 yaşlı İskəndər Gülməmmədov kanalın üstündəki bənddən keçən zaman su kanalına düşüblər. Məlumata görə onlar taksiyə minmək üçün tələsirlərmiş. Ərazinin qaranlıq olması və kanalın kənarında qoruyucu mühəccərinin olmaması bədbəxt hadisəyə səbəb olub. Dərhal əraziyə təcili tibbi yardım avtomobilləri, Fövqəladə Hallar Nazirliyinin yanğın mühafizə hissəsinin əməkdaşları və hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Xəsarət alanlar xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı rayonun polis şöbəsində araşdırmalara başladıq. Hadisə belə oldu ki, qardaş, o toy adamları toydan çıxanda maşına minəndə hansı ki o kanalın qırağı bağlı olmalıdır, Şadlıq sarayıdır. Amma əslində ola bağrı döyüdü. O maşına minən adamlar da belə deyək də, yəni qaranlıq olmağına nasıl olaraq deyək, nədənsə asıl olaraq yolu seçə bilmədilər. Hamısı 4 nəfər 4-də şeyə düşdülər, kanala düşdülər. Biz onlara kömək elədik, götürdük, gətirdik Tovuzrayon Mərkəzi xəstəxanasına. Həkimlər də sağ olsun, lazım olan İlkin yardımlarını göstərdilər. Yəqin ki, yaxşı olar. Belə hadisə olub orada. Mən eşitdiyimə görə 1-2 dəfə olubdu. Amma adiyyatı qurumlar yenə də ora bir tədbir görmürlər. Ora hansı ki belə deyək də ictimai bir yerdir. O ictimai yerdə də hansı ki cəmaət toplaşır, o cəmaət toplaşan yerə də təhlükəsizliyi təmin etməlidirlər. O heç bir təhlükəsizlik təmin olunmayıbdır. İAŞ obyekti, amma hər tərəfdə həm aşı obyekt tərəfindən, həm belə magistral yol tərəfindən heç bir təhlükəsizlik tədbiri görülmüyübdür. Bugün axşam radələrində xəstəxanamıza qırıq, sınıq, çıxıq və əznik xəsarətləri ilə 4 nəfər xəstə daxil olmuşdur. Onlara ilkin tibbi yardım göstərilmişdir. Xəstənin birinin vəziyyəti ağır olduğu üçün Gəncə şəhər xəstəxanalarından birinə təxliyə olunmuşdur. Heç bir həyati təhlükələri yoxdur.